Salam, hörmətli izləyicilərim. Bugün sizə belə bir naxışın toxunmasını istəyirəm göstərim. Bunu mən götürmüşəm uşaq üçün toxumağa 41 ilmədir. Sap biraz qalındır. Elə bil ki, 100 qramlıq sapdır, 200 metrəlik belə bir sapdır. 41 ilmədir. Biraz, elə bil 1 yaşında uşağa qədər. 1 yaşında, yaş yarımda uşağa qədər olan bir jilet götürmüşəm 41 ilməklə. İndi istəyirəm bu naxışın toxunuşunu da sizə göstərim. Bunun üçün yenə eyni sapdır, eyni qalınlıqda. Bir 16 ilmə, 17 ilmə götürüm ki 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 1 ilmədə götürürəm. Naxışlar düz gəlsin deyə 17 ilmə. Elə bil mən onun rezinka hissəsini bəlkə toxumuram. Elə naxışın üzünə başlayacağım. Bir sıra düz toxuyuram bu yüzden. İlmələrin hamısını bu yüzden düz toxuyuram. Arxa üzdən də hamısını təs toxuyacağam. Sıranın hamısını toxudum düz ilmələrlə. Belə. Arxa üzdən də hamısını tərs. Naxışı düz üzdən başlayacağım toxumağa. Ona görə bu tərəfin tərs toxudum. İndi birinci kənar ilməyini götürürük belə. İkinci ilməni tərs toxuyuram formada. Bu üçüncünü də belə götürürəm. Bunu milin üstünə çıxardıram, toxumuram. Ondan sonrakini bir tərs. Yenə də bunu milin üstünə götürürəm, elə bil artırıram, bir ilmədən iki ilmə eləyirəm. Bunu isə tərs toxuyuram. Yenə götürürəm. Elə bil düz ilmələr buradan biri artırır, iki dənə olur. Tərsi toxuyuram. Yenə də götürdüm. Tərsi toxudum. Düzü götürdüm, toxumuram. Tərsi toxudum. Yenə düzü götürdüm. Tərsi toxudum və kənar ilmədi. İndi arxa tərəfdən yenə bu kənar ilməni götürdüm toxumadan. Bu yanındakini tərs toxuyuram. O yüzden toxuduğumuz ilmədir, bu yüzden tərs toxuyuram. Bu toxumadığımız, artırdığımız ilməni yenə götürüb, yenə bir dənə artırıram, olur 3 ilmə. Yanındakini tərs toxuyuram. İkisini də götürürəm, birini də artırıram, ilmələr oldu 3. Yanındakini də tərs toxuyuram. Yenə də bunu da yenə götürdüm, yanındakini də toxudum.
Axıra qədər elə bir toxumadıqlarımı yenə toxumuram. Bir ilmə artırıram. 3 olur. Bayaq 2 olmuşdu, indi 3 olur. Toxudum. Kənar ilməni də toxudum. İndi bu yüzdən yenə kənar ilməni götürdüm. Bu toxuduğumu tərsi yenə toxuyuram. Bu 3 ilməni yenə bir də artırıram, toxumuram. Yanındakını tərs toxuyuram. İndi yenə də bunu da götürürəm. Elə bir 4 olur. Artıq ilmələrin sayı 4 olur. Toxumadıqlarım. Yenə də götürürəm. Yanındakını toxuyuram. Tərs toxuduğumu. Yenə də bunu götürdüm. Yanındakını toxuyuram tərs. Yenə bunları götürdüm. Bir ilmə də artırıram. Yanındakını toxuyuram. Kənarı da toxudum. İndi arxa tərəfdən bu kənarı götürdüm toxumadan. Bu toxuduğumu düz ilməni indi düz toxuyuram buradan. Bu artırdıqlarımı burada 4 dənə artırmışdı. 4 ilmə olmuşdu. 2 bu 3 bu da 4. Dördündən bir dənə çıxarım. Deyirsən, birini artıb götürdüm. 3, 4. Mən bunu düz toxuyuram. Belə. Bunları da yenə. İlmələri dördünü bir yerdə düz toxuyuram. Yanındakini də düz toxuyuram yenə hamısını. Bunları dördünü bir yerdə yanındakini də düz. Hamısını düz toxuyuram. Dördünü birden yanındakini de düz. Kenarda dokudum. Formada böyle bir nakış alınır. Şimdi burada bilinmir. Şimdi tokuyanda bilinəcək. İndi mən bu yüzden iki sıra düz toxuyuram. Düz üzdən. İki sıra da arxadan tərs toxuyuram. 4 sıra toxuyuram. Yenə həmin naxışı təkrar qoyuruq. Belə olanda həmin naxış görünür. Axıra qədər. Düzü toxudum. İndi də bu yüzdən də tərs. Dörd sıradan sonra yenə həmin naxışı təkrar edirik. Bu arada bu boşluğu buraxanda həmin naxışlar görünür, rahat görünür ki, hansı naxışdırsa bilirsən. Belə. İndi bir sıra yenə toxuyacağım. Bir sıra düz, bir sıra da arxadan tərs. 4 sıra toxudum. 2 sıra bu yüzdən, 2 sıra da üzdən tərs. İndi təzədən həmin naxışı bir də göstərirəm. Bu kənarı götürdüm.
yanındakini ters toxuyuram. Bunu buradan alanda üstünə belə artırıram, yanındakini yenə ters toxuyuram. İpi belə keçirdirəm özüm tərəfdən, belə toxumuram. Yanındakini ters toxuyuram. Yenə yanındakini ters. Bu tərəfə keçirdirəm, üstündən götürdüm. Yanındakini ters. Geçirdim. Yanındakini ters. Axırıncı ilməni də toxudum. İndi arxa tərəfdən yenə kənar ilmədə bunu toxumuram. Bunu ters toxuyuram. Bunları, bu ikisi artırda iki oldu. Bunu yenə də birini artırıram, toxumuram, çıxardıram, yanındakini ters toxuyuram. Yenə bu iki ilməni götürürəm, birini də artırıram, üç olur, yanındakini ters toxuyuram. Formada. Artırdım, yanındakini də toxuyuram. İkisini götürdüm, birini artırdım, yanındakini toxuyuram. Yəni, bu da yanındaki ters, bu da kənar ilmə. Toxudum, ilmələr elə bil üç oldu. İndi buradan yenə bu kənar ilməni götürürəm, toxumuram. Yanındakini toxuyuram ters. Burada 3 ilmədir. Bu 3 ilməni götürürəm. Yenə birini artırıram. Buradan üstünə götürürəm. Olur 4. Yanındakini yenə ters toxudum. 3 sırada elə bil artırıram da. 1 ilmədən 4 ilmə əmələ gəlir. Artırdım. Yanındakini toxudum. 1, 2, bu 3. 3 ilmə. Birini də artırıram. Olur 4. Yanındakini ters toxudum. Bunları artırdım. Bunu ters toxuyuram. İlmələrin sayı burada 4 olur. Yanındakini ters, bu da kənar ilməsi. İndi arxa tərəfdən yenə bu kənar ilməni götürdüm, toxumadım. Bu yanında vardı toxuduğum. Bu toxuduğumu da yenə düz toxuyuram. Bu artırdıqlarım 2, 3, 4, 4 ilmə bu yüzden. 4 ilmənin 4-ünü də bir yerdə çıxardıram düz. Yenə yanındakini də toxuyuram düz. Yenə bunları buradan 4-ünü bir yerdə götürdüm. 4-ündən bir ilmə çıxardım. İlmələrin sayı yenə əvvəlki kimi düz oldu. Yanındakini də toxudum. Yenə 4-dən bir dənə yanındakini də toxudum. Burada da buradan 4 ilmədən bir dənə çıxardım. Yanındakini toxudum. Çıxardım, yanındakini toxudum. Sonraki sıralarda da daha dəyişiklik olmur. Eyni naxışdır. Aradakı boşluğu nə qədər istəyirsiniz? İstəyirsiniz 4 buraxın, istəyirsiniz 6 buraxın. Bu aranı mən 4 qoymuşam. İndi bu yüzden yenə bir sıra düz toxuyuram. Artıq 2
iki sıra toxuyuram da, iki sıra bu yüzden düz, iki sıra da arkadan ters toxuyuram, düz ilmeler alınır. Siz istesiniz 6 da koyabilirsiniz, 8 de aranı ne kadar, kim ne kadar istiyor, bu kadar da koyabilir. Ben 4 koymuşam. 4 sıra, 2 sıra düz, 2 sıra ters. Bir sıra da arkadan toxuyum. Qoy naxış yaxşı görünsün. Bu üzü de ters toxuyuram. Ben uşaq için toxumuşam. Uşaq jiletidir. Kim ne istiyor toxuya bilər. Kim hara istiyor koya bilər. Razmerini de özünüz seçə bilərsiniz. Belə bir naxış alındı. Çox qəşəng də görünür. Çox gözəl də naxışdır. Bu büyüktür. Biraz bu da onun küçük forması da eyni naxışdır. Sağ olun. Eğer beğendinizsə, bəyən düyməsini basmağı, abunə olmağı da unutmayın. Gələn videolarımda görüşənə qədər.